Delimitasiya və demarkasiya prosesi çox uzun çəkə bilər. Bu barədə Ermənistan parlamentinin spikeri Alen Simonyan briefing zamanı bildirib. O, Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyevin sərhədlərin demarkasiyası məsələsinin sülh müqaviləsindən ayrılması ilə bağlı bəyanatına istinad edərkən bildirib. Mən istisna etmirəm ki, belə bir variant Ermənistan üçün məqbul ola bilər. Düşünürəm ki, biz bunu nəzərdən keçirə bilərik. Çünki bu vaxt baxımından uzun müddət çəkə bilər. Həqiqətən sülhsevər ölkə belə şeylərdə heç bir maneə görməyəcək. Bəzi məsələləri həll etdikdən sonra, sülh müqaviləsi imzalanandan sonra, cəmiyyətləri sülh və əminamanlıq mühitinə gətirdikdən sonra belə şey də ola bilər. Mənim fikrim budur, Simonyan bildirib.